Kanal 12 efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən hadisələrdən anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Xarici Dillər Universitetinin qalmaqallı rektoru Kəmal Abdullah jurnalist Əvəz Zeynallıya qarşı 10 min manatlıq təzminat davası açıb. Rektor jurnalisti keçmiş TİKA Müsailə Ağabəylinin və digər işçilərin məktublarını, müsahibələrini və s. məqalələri rəhbərlik etdiyi saytda yerləşdirməklə onun ləyaqətini ləkələdiyini, işgüzar nüfuzuna zərbə vurduğunu iddia edir. Azərbaycan Dillər Universitetinin rektoru Kəmal Abdullah Xural.com saytının rəhbəri Əvəz Zeynalını məhkəməyə verib. Rektor baş redaktordan təqzib, üzr və pul tələb edir, iddia edir ki, Əvəz Zeynalı ondan narazı olan müxtəlif əməllərdə ittiham edən keçmiş və indiki işçilərinin Təhsil Nazirliyinə məktublarını, müsahibələrini və s. məqalələri rəhbərlik etdiyi saytda yerləşdirməklə onun ləyaqətini ləkələyib, işgüzar nüfuzuna zərbə vurub. Məlumata görə Kəmal Abdullah jurnalistə yanaşı işdən çıxartdığı müəllimləri də məhkəməyə verib. Məhkəməyə təqdim etdiyi iddia ərizəsində şikayətçi olduğu yazıların böhtan hesab edilməsini və Xural.com saytından çıxarılmasını, ondan üzr istənilməsini, Əvəz Zeynalıdan 10 min manat, Vüsali Ağabaylidən 5 min manat, Pərvin Mürsəlova və Elmira Bəxşəliyevanın hər birindən isə 3 min manat təzminat tələb edir. Məsələ ilə bağlı Əvəz Zeynalı ilə əlaqə saxladıq. O, iddia ərizəsi ilə tanış olmadığını və Kəmal Abdullahın bu cür naşı addım atdığına təəccübləndiyini bildirib. Mən deməli, bu Kəmal Abdullahın bu məhkəmə qərarını indi işdir. Mətbuatdan zəng elədilər. Mən də iddia ərizəsindən tanış olmağa çalışıram. Deməli, mənim özüm üçün də çox maraqlıdır. Deməli, Kəmal Abdullahı həm öz universitetində işləyən sabit dekanı, həm də işçiləri 3 nəfər məhkəməyə verir. Bəli. Qalə Ağabəyli, Pərvin Rüsəlova və Elmira Baxşəliyeva. Kəmal Abdullah o adamlarla məhkəmə çəkişməsinin vəbalı deyəsə mənim üstümə yığmacı deyir. Çünki bilirsiniz, onlar haqda Dillər Universitetində baş verənlər haqda bəzi mətbuat orqanları yazılar verirdi və sonra da Kəmal Abdullahın bu mətbuat şəbəkəsi dərhal həmin adamlarla danışıb bir çox yazılarını çıxarırdılar. Çıxara bilmədiklərini də şantaj edirdilər. İndi görünür ki, Kəmal Abdullah elə bir günah keçisi axtarıb, deyib elə bu Əvəz Zeynallı olsun, elə Əvəz Zeynallı məhkəməyə versin, 10 min manatda cərimə istəyir. Bəli. Və işin maraqlı tərəfi odur ki, hətta digər mətbu orqanlarda gedən yazılara görə də məni məhkəməyə verir. Yəni, hər halda biz məhkəmə prosesində görəcəyik ki, Kəmal Abdullah niyə belə edir. Amma məncə, bu həyatının ən böyük yanlış qərarıdır. Mən mətbuat xidmətinə zəng eləmişəm, mətbuat xidmətinə suallarımı göndərmişəm ki, Kəmal müəllim cavab versin. Mən Kəmal Abdullahın Facebook statusu yazmışam və hürmətli axsaqqal, akademik, dəyərli ziyalı adlandırmışam və onu qaynaq qazana dəvət eləmişəm. Bu bütün bunları, yəni bizim bütün cavab haqqı ona tanımağımıza baxmayaraq, onu gerçək bir ziyalı kimi qiymətləndirməyimizə baxmayaraq, adam israrla deyir ki, mən ziyalı deyiləm, mən akademik deyiləm, mən bir kol anasıyam da, bir kəndxudayam və mən bir kəndxuda kimi davranıram. Biz Azərbaycan mediası, müstəqil mediası olaraq Kəmal Abdullahya göstərəcəyik ki, Azərbaycan mediasından kəndxuda təfəkkürünlə davranmaq olmaz. Çox böyük ehtimalla biz onun qarşılıqlı məhkəmə iddiasından çıxış edəcəyik. Və biz Kəmal Abdullahın Azərbaycan Dillər Universitetini necə totalitar bir təhsil yuvasına çevirdiyini, işçilərinin başına nə oynaşdığını, əməkdaşların maaşlarını necə kəsdiyini, o universitetdə necə terror əsdirdiyini sübut eləməyə məcbur qalacaq. Çünki Kəmal Abdullah bunu öz istədi. Açıqı, mən ona həmişə bir akademik kimi, bir ziyalı kimi hörmət edirdim və mən bu İqbal Ağazadə demiş, bu prosesdən sonra baxdım ki, onda ziyadan heç bir əlamət yoxdur. Kəmal Abdullah qaranlığın adamı. Biz də qaranlıqları aydınlaşdırmaqla məşğul oluruq, bilirsiniz. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva Yasamal rayonu Mirzağa Əliyev küçəsi 150 ünvanında yerləşən 1890-cı ildə tikilmiş qəzalı binanın sökülməsi ilə bağlı məsələni nəzarətə götürdü.
Azərbaycanın birinci vice-prezidenti Mehriban Əliyeva Yasamal rayonu Mirzağa Əliyev küçəsi 150 ünvanında yerləşən 1890-cı ildə tikilmiş qəzalı binanın sökülməsi ilə bağlı məsələni nəzarətə götürüb. Bu barədə Bakı Şəhər İcra Hakimiyyətinin mətbuat xidmətinin rəhbəri İsrafil Kərimov məlumat verib. O deyib ki, birinci vice-prezident Mehriban Əliyeva tərəfindən bu binada köçürülmə işlərinin tez bir zamanda həyata keçirilməsi, vətəndaşların hüquqlarının pozulması, yol verilməməsi və onlara müvafiq köməkliklərin göstərilməsi ilə bağlı tapşırıqlar verilib. Məsələ nəzarətə götürülüb. İsrafil Kərimov bildirib ki, buradakı köçürülmə dövlət əhəmiyyətli tədbirlərlə əlaqədar deyil, binanın istismara yararsız, qəzalı vəziyyətdə olması ilə bağlıdır və vətəndaşlara ödəniləcək vəsait kompensasiya deyil, maddi yardım kimi qiymətləndirilməlidir. Bundan başqa İsrafil Kərimov açıqlamasına görə, Prezident İlham Əliyevin və Azərbaycan birinci vice-prezidenti Mehriban Əliyevanın məsələyə dair tapşırıqları ilə əlaqədar Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov, eləcə də Yasamal rayon İcra Hakimiyyətinin başçısı Əziz Əzizov qəzalı binada olub. Burada yaşayan sakinlər və məskunlaşmış məcburi köçkünlərlə görüşərək onların problemləri ilə yaxından tanış olublar. Mətbuat Şurası kütləvi informasiya vasitələrinin əməkdaşlarına müraciət edib. Müraciətdə deyilir ki, kütləvi aksiyalar zamanı rəy sorğuları aparmaq, reportajlar hazırlamaq, jurnalist fəaliyyətindən irəli gələn digər tədbirlər görmək istəyən kiv əməkdaşları hər hansı çətinlik və anlaşılmazlıqla qarşılaşacaqları təqdirdə Bakı Şəhər Baş Polis İdarəsinə və Mətbuat Şurasına müraciət etsinlər. Düzü olduqca maraqlı müraciətdir. Görünür, Mətbuat Şurası özünü hər şeydən bixəbər göstərir, özünü körluğa vurur. Axı, çəkilişlər zamanı jurnalistləri problemləri məhz polislər yaradır. Bununla bağlı isə jurnalistlər dəfələrlə Mətbuat Şurasına müraciət edib. Mətbuat Şurası isə bir qulağından alıb, o biri qulağından verib. Azərbaycan Mətbuat Şurası kütləvi informasiya vasitələrinin əməkdaşlarına müraciət edib, müraciətdə deyilir. Azərbaycan Mətbuat Şurası jurnalistlərin peşə fəaliyyətlərini sərbəst və maneəsiz həyata keçirmələrinə hər zaman ciddi önəm verib. Bunun tənzimlənməsi üçün Şuranın mətbuatla dövlət qurumları arasında problemlərinin həlli daimi komissiyası fəaliyyətdədir. Komissiyanın tərkibinə Mətbuat Şurasının idarə heyətinin üzvləri ilə yanaşı, Azərbaycan Respublikasının Baş Prokurorluğundan, Daxili İşlər və Ədliyyə Nazirliyindən nümayəndələr daxildir. Azərbaycan Mətbuat Şurası Daxili İşlər Nazirliyi ilə birgə monitoring qrupu da var ki, onun missiyası bilavasitə kütləvi aksiyalar zamanı jurnalistlərin peşə fəaliyyətlərini sərbəst yerinə yetirmələrinə dəstək göstərməsinə yönəlib. Mətbuat Şurası kütləvi informasiya vasitələri təmsilçilərinin peşə vəzifələrinin sərbəst və maneəsiz icrasının daha səmərəli yollarını müəyyənləşdirmək, mövcud istiqamətdəki prosesləri tənzimləmək məqsədi ilə Daxili İşlər Nazirliyi ilə birgə koordinasiya edilmiş iş rejimində fəaliyyətdədir. Xüsusən də paytaxt Bakı şəhərində müxtəlif rəy sorğuları aparmaq, reportajlar hazırlamaq, jurnalist fəaliyyətindən irəli gələn digər tədbirlər görmək istəyən kiv əməkdaşları hər hansı çətinlik və anlaşılmazlıqla qarşılaşdıqları təqdirdə hər iki qurumun nümayəndələrindən ibarət monitoring qrupuna məlumat verə bilərlər. Günün Səsi Org xəbər saytının baş redaktoru Pərviz Həşimlinin gəncə işinə görə ölkədən çıxışına qadağa qoyulub. Günün Səsi Org xəbər saytının baş redaktoru Pərviz Həşimlini ölkədən xaricə buraxmayıblar. Bu barədə baş redaktor özünün sosial şəbəkə hesabında yazıb. O yazıb ki, bir il əvvəl gəncə işi ilə bağlı Bakı Şəhər Prokurorluğu tərəfindən ölkədən çıxışına qoyulan məhdudiyyət hələ də qüvvədə qalır. Bu məsələ ilə bağlı 2 ay əvvəl Baş Prokuror Zakir Qaralova etdiyi müraciət Kivdə işıqlandırıldıqdan sonra jurnalisti Baş Prokurorluğa dəvət ediblər. Rəhbərliyin adından bildiriblər ki, Pərviz Həşimliyə qoyulan məhdudiyyət götürüləcək. Jurnalist məhdudiyyətin götürülməsinə əmin olmaq üçün Azərbaycan-Rusiya sərhədini keçmək istəyib. Məlum olub ki, məhdudiyyət hələ də qüvvədədir. Xaçmazdakı Xanoba sərhəd buraxılış məntəqəsindən onu geri qaytarıblar. Pərviz Həşimli qeyd edib ki, bu məhdudiyyət məhkəmə qərarı olmadan tətbiq edilir.
Neftçala rayonunda polis AXÇP fəalı mərhum Elnur Fərəcovun anım gününü keçirməyi qadağan edib. Polislər deyiblər ki, yalnız ailə üzvləri mərhumun məzarını ziyarət edə bilərlər. Polisdə qadağanı tədbirin siyasi xarakter ala bilməsi ilə əlaqələndiriblər. Neftçala rayonunda polis AXÇP fəalı mərhum Elnur Fərəcovun anım gününü keçirməyi qadağan edib. O, ötən ilin mayında həbsdən azad edildikdən bir neçə həftə sonra vəfat edib. İyulun 30-da valideynləri Elnur Fərəcovun doğum günü ilə əlaqədar anım günü keçirmək istəyib, lakin onun atası Hüseyn Fərəcov iyulun 29-da rayon polis şöbəsinə çağırılıb, ona anım gününün keçirilməsinin yol verilməzliyi barədə xəbərdarlıq edilib. Polisə deyiblər ki, yalnız ailə üzvləri mərhumun məzarını ziyarət edə bilərlər. Polisdə qadağanı tədbirin siyasi xarakter ala bilməsi ilə əlaqələndiriblər. Neftçala polisindən və Daxili İşlər Nazirliyindən şərh almaq mümkün olmayıb. Elnur Fərəcov 2016-cı ilin dekabrında narkotik maddənin qanunsuz dövriyyəsi ittihamı ilə 3 il azadlıqdan məhrum edilmişdi. Hüquq müdafiəçiləri onu siyasi məhbus kimi tanıyırdılar. Həbsdəykən onda onkoloji xəstəlik əmələ gəlib. Ağır xəstə olan Elnur Fərəcov 2018-ci ilin mayında əfv edilib, avqust ayının 9-unda isə vəfat edib. Pakistanın Rawalpindi şəhərində hərbi təyyarə qəzaya uğrayıb, laynerin yaşayış evlərinin üzərinə düşməsi nəticəsində xeyli sayda insan həyatını itirib. Ölənlərin əksəriyyəti hadisə zamanı mənzillərdə olan mülki vətəndaşlardır. Qəza zamanı çoxlu sayda tikili sıradan çıxıb, ərazidə güclü yağan baş verib, dağıntılar altında insanların qaldığı istisna edilmir. İyulun 30-da səhər Pakistanın Rawalpindi şəhəri yaxınlığında kiçik hərbi təyyarə qəzaya düşüb. 17 nəfər həlak olub, onlardan 5 əskərdir. Pakistan ordusu qəzada 12 dinc sakinin həlak olduğunu, bir o qədər də adamın xəsarət aldığını bildirir. Xəstəxanalarda fövqəladə vəziyyət elan olunub, xilas etmə işləri aparılır. Yaralılardan bəzilərinin durumu ağır olduğundan ölü sayının artacağı bildirilir. Qəzanın səbəbi barədə isə məlumat verilmir. Qəza edərkən təyyarənin Morakalu kənd ərazisində rutin təlim uçuşu gerçəkləşdirdiyi bildirilir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik.